Salam əziz dostlar. Mən Star Film Akademiyasının tələbəsi Elnar Şükür. Dolma bükür. Çox şükür. Nəysə. Deməli son vaxtlar videoları izləyəndə fikir vermişəm ki, insanlar o videolarda rəylərə daha çox fikir verməyə başlayıblar. Şəxsən bunu özümdən görmüşəm. Bir dənə videoya baxırsan, rəyinə bəlkə bir 10 dəqiqə, 20 dəqiqə vaxt keçir, həm daha da gülməli alınır. Mən də düşündüm ki, buna hamımız bir yerdə baxaq. Yanımda Star Film Akademiyasının tələbələri də var. Bir tərəfimdə Roma, bir tərəfimdə də Elnur var. Alqışlayın, alqışlayın, alqışlayın. Alqışlayın. Bir yerdə baxacağıq, öz fikirlərimizi də bildirəcəyik. İnşallah yaxşı olar. Video bəyənsəz, bəyənməyi unutmayın. Bəyənməsəz, xahiş edirəm söyüb zad eləməyin. Gəlin birinci videomuza baxaq. Başlayalım inşallah. Başlayaq qardaşım. Gedək də, gedək, gedək.